Amma özün iş deyilmiş kimi göstərənlərə heykəl qoymasalar da, vəzifədən zatdan verirlər. Mən birini lap yaxından tanıyıram. İşdən ən tez 8-in yarısı çıxırdı. Yanındakılara da deyirdi ki, heç olmasa 7-də çıxın. Axşamaycan oturub qəzet oxuyurdu. Qəzet də nə qədər düşən, yazan ondan da bətər. Bu dağa əlindən bir dənə iş gəlməyən yazır. Qabaqçılar gələn maraqlı olsun deyə kanalizasiya quyusuna zada girirdilər. Bunlar heç yerlərindən durmurlar. Oturduqları yerdə ya yalandan yazırlar, ya da televizorda qeybət qırdırıb dava salırlar. Onları işə necə götürüblər bilmirəm. Amma onu bilirəm ki, bunda Abdelkadırların günahı yoxdur. Onların heç Abdelkadırları da yoxdur.